Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində avtozavod yolunda bax hal-hazırda səmin yolu görürsünüz. Svetofordur, Oba marketidir. Keçmiş Zəhmət marketinin arxasında indi həm torpaq barəsində mən sizə məlumat verəcəm. Hal-hazırda bax gördüyünüz kimi yaxın günlərdə ümumiyyətlə buradan 20 nömrəli marşrut işləyir. Bir də ki 28, yəni mən bildiyimə görə nömrələr dəyişməlidir. Bax bu mərkəzi yoldan, asfalt yoldan həmin torpaq sahəsinə qədər olan məsafə 250-300 metrdir. Qarşıda təxminən 30-40 metrdən sonra sola döndükdən sonra bax həmin o torpaq sahəsinə getmək mümkündür. 4,6 sot torpaqdır. Sənəddə 16 sotdur. Qiyməti həqiqətən çox insaflıdır. Yəni 16.000 manatdır qiymətində. Mütləq razılaşma olmalıdır. Yenidən mən sizə bax bu asfalt yolu göstərim. Həmin istəyirəm sizə həmin küçəni göstərəm. Bax belə bir deməli sənəddə 4 sotdur. Sənədi sərəncamdır. Arxiv var. Sputnikdən şəkili var. Yəni konkret hansı torpaq olmağı haqqında bunu mən sizə bilirsiniz. İndi mən həmin döngəni sizə göstərim. Deməli bax qarşıda solda görmək mümkündür. Bir balaca bağışlayın çünki başqa adamlar sizdən döngüyə düşsün. Ona görə bu cür çəkilir. İndi mən sizə bax bu döngəni göstərirəm. Deməli ayaqqabı təmirinin qabağından ikinci küçədən sağa döndükdən sonra təxminən 150 metrlikdən sonra həmin torpaq sahəsidir. Gördüyünüz kimi bax bu küçə asfaltdır. Burada da təxminən birinci küçə qədər asfaltdır. Sonra təxminən belə deyim də harasa 150-180 metr maksimum ha bu. Deməli qruntava yoldur. İndi mən həmin torpağın gedirəm çəkməyə. Yəni bu cür alındım. Əziz və hörmətli dinləyicilər, eyni zamanda deməli belə deyim sizə, bağışlayın bir balaca fikrimi. Bax həmin torpaq sahəsi buradadır. Burası sadəcə olaraq bax belə alındı bu videonun əvvəli. Deməli mən sizə ikinci küçə demişdim. Üçüncü küçədən sağa dönərkən gəlmək mümkündür. Bax buranın belə olmağı, qarşıda traktor görürsünüz. Həmin traktorun sınmasına görə belə alınıb. Bax bura həmin torpaqdır. 23 metr uzunluğudur, 20 metr enidir. Bax buz ərazidir. Gördüyünüz kimi ətrafda da hal-hazırda yaşayış da var, tikintilər gedir. Bax belə bir torpaq sahəsinin qiyməti 16.000 manatdır qiymətində. Mütləq razılaşma olmalıdır. Yenidən mən sizə şəhəri göstərirəm. Eyni zamanda ətrafı görmək istəyirsiniz. Bax yenə sizdən xahiş edirəm, mən düzgün başa düşün. Burada o traktor hal-hazırda görürsünüz. Bax traktorun sınmasına görə bir balaca səliqəsizlikdir. Bax bu üçüncü küçədir. Qarşıda maşını görmək mümkündür. Həmin küçələ bax buradan küçə olacaq belə deyək də. Ancaq gəldikdən sonra bax buradan deməli həmin küçə ilə gəldikdən sonra bu torpağın qarşısından deməli küçə olmalıdır. Sizlərdən çox xahiş edirəm, bir balaca qrip olmuşam, ona görə bu cür danışığım alındı. Yenə sizlərdən dönə-dönə çox üzr istəyirəm. Bax torpaq sahəsi buradır. Deməli 4,6 sot torpaqdır. Qiyməti 16.000 manatdır qiymətində. Mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.